Xocalı rayonunun Sığnaq kəndi. Burada da Azərbaycan, Türkiyə bayraqları və yolu inşa edən Türkiyə şirkəti Kolin şirkətinin bayrağı asılıb. İki qardaş. Sığnaq və Çanaqçı kəndlərinin azad edilməsi Şuşa əməliyyatı üçün xüsusi əhmiyyət daşıyan əməliyyatlar idi və ordumuz böyük qəhrəmanlıq göstərib işğalçılardan bu kəndləri azad etmişdir. Bundan sonra da istiqamət Daşaltı kəndidir. Ondan sonra da Şuşa.